Balakən polis şöbəsinin əməkdaşları xüsusi karantin rejimi qaydalarına riayet edilməsi məqsədilə rayon ərazisində nəzarət profilaktik və marifləndirmə tədbirlərini davam etdirir. Şəhər ərazisində yerləşən böyük mağazalarda, sərnişin daşıma ilə məşğul olan nəqliyyat vasitələrində, həmçinin hərəkətin intensiv olduğu açıq ictimai məkanlarda keçirilən reydlər zamanı maskadan istifadə etməyən, sosial məsafə gözləməyən şəxslərlə marifləndirici söhbətlər aparılıb. Sahibkarlara, eləcə də müştərilərə sanitar karantin qaydalarına ciddi əməl etməklə fəaliyyət göstərməyin vacibliyi çatdırılıb. Həmçinin tədbir zamanı şəffaf arakəsmələr quraşdırılmayan ictimai nəqliyyat vasitələri, eləcə də maskadan istifadə etməyən sərnişin və sürücülər aşkar olunub. Reyd zamanı edilən xəbərdarlıqlara məhəl qoymayan və qaydaları pozmaqda davam edən şəxslər qanunvericiliyə uyğun olaraq inzibati məsuliyyətə cəlb ediliblər. Qapalı məkanlarda, mağazalarda, ictimai nəqliyyat vasitələrində, eləcə də açıq ictimai yerlərdə keçirilən reydlər zamanı tibbi maskadan istifadə etməyən və yaxud da tələb olunan normalara uyğun şəkildə taxmayan şəxslər aşkarlandı ki, onlarla profilaktik söhbətlər aparıldı və həyata keçirilən tədbirlərin onların sağlamlığını qorumaq məqsədi daşıdığı bildirildi.